Palmar üzərində Allah və Muhammed sallallahu aleyhi və aleyhi və sələmin adı yazılmış dini sünyarar var. Evdən asma üçün xanlar. Evdən asın Allah'ı zikir edin. Allah da tüm işlərinizə kömək olsun. Baxmaq istəyən var, buyur, baxa bilərsiniz xanım. Əl işlərimizdə xanlar, yəni özümüz hazırlayırıq və satışda bunlardan yoxdur. Qiymətlər də 1 manatdır. İstəyən var, buyur, baxa bilərsiniz dostlar. Allah və Peyğəmbər sallallahu aleyhi və sələm. Baxmaq istəyən var, baxın. Maşın verim əl üçündür, bax, dikiş üçün, əldə işlətmək üçün maşınlarda. Qova, simit, çətək, qova, simit. Şor qovalı, simit. Bir daha da, bulqularda, qovalıda, kədə var. Kədə, qova, simit, bulqu. Belə? Maşınları qulaqdan bizəndən. Sizə siz, dafına zariyyət edin. Qaçıq istəyən var, gözmün. Qaçıq istəyən var.